Bildiğiniz kimi bu yakınlarda Gondarma Dağlı Qarabağ Respublikasında Gondarma prezident seçkiləri keçirilmişdir. Və Gondarma saxta prezident güya ki seçilib. Bugün Dağlı Qarabağda hakimiyyəti zəbt etmiş xunta rejimidir. Və əvvəlki rejimin tör töküntüləridir. Və Ermənistanın əvvəlki rejiminin bəd əməlləri haqqında Ermənistanın indiki rəhbərliyi bütün faktları açıbdır, ictimaiyyətə təqdim edibdir. Onların generalları uğru, onların dırnaq arası qəhrəmanları cinayətkar, onların rəhbərləri rüşvətxor. Nə qədər keçmiş rejimin nümayəndələri həbs olunub, nə qədər axtarışa verilib. Bu nə deməkdir? O deməkdir ki, 2018-ci ilə qədər 20 il ərzində Ermənistana cinayətkarlar rəhbərliyi edib. Onlardan biri indi həbsxanadadır, o birisi də hələ ki azadlıqda. Halbuki onun da ölkədən çıxışına qadağa qoyulub. Yəni, bir ölkənin müstəqili elə 30 il xəttinə çatmayıb, ölkənin 20 ili cinayətkarların ixtiyarına buraxılıb. Və əlbəttə ki, bu cinayətkar dəstə, cinayətkar rejim yaradıb. O cinayətkar rejim ki, bütün milli azlıqları əzibdir. Bir dənə də olsun orada milli azlıq yoxdur. Bizim qədim torpaqlarımızda, Azərbaycanın qədim torpaqlarında bir dənə də olsun Azərbaycanlı qalmayıbdır. Bizim tarix abidələrimiz dağıdılıbdır, məscidlərimiz dağıdılıbdır, Azərbaycanların tarixi irsi silinibdir. Nəinki Azərbaycanların, heç bir başqa millətin nümayəndəsi orada yoxdur. Baxın, görün, dünyanın əksər ölkələrində müxtəlif xalqlar yaşayır. İndi Azərbaycan burada bir örnəkdir. Bunu bütün dünya etiraf eləyir ki, Azərbaycanda hökm sürən millətlər arası münasibətlər, dinlər arası diyaloq dünya üçün nümunədir. Ermənistanda isə əhalinin 99,9% ermənidir. Bütün qalan olan milli digər millətlərdən olan insanları müxtəlif yollarla qovub. Bu cinayətkar, kriminal rejim. Və indi Dağlı Qarabağda da xunta rejimi hökm sürür. Və əlbəttə xunta rejimi tərəfindən keçirilmiş saxta seçkilər bir şoudur, bir təlhələr tamaşasıdır. Və bütün aparıcı ölkələr bu dırnaqarası seçkiləri qınayıb və tanımayıb. Baxın, özdə bəyanatlar qəbul edilib. ATƏT-in Minsk qrupunun həmsədirləri, Amerika, Fransa, Rusiya bəyan ediblər ki, seçkiləri tanımırlar. Deməli, Avropa İttifaqı bəyan edib ki, seçkiləri tanımır. Avropa Parlamenti, həmçinin İslam Əməkdaşlıq Təşkilatı, Qoşulmama Hərəkatı, digər təşkilatlar, bütün aparıcı beynəlxalq təşkilatlar bu seçkiləri qınadı, tək Avropa Şurasından başqa. Avropa Şurası sustu. O da nəyə görə bəlli idi? Çünki Avropa Şurası Parlament Assambleyasının əsas hədəflərdən biri Azərbaycanı ləkələmək, ölkəmizi gözdən salmaq, ölkəmiz haqqında uydurmalar yaymaq, saxta məruzələr qəbul etdirmək, Azərbaycanda 5-ci kolonu satqınları dəstəkləmək və münaqişə ilə bağlı Ermənistan tərəfini dəstəkləməkdir. Ona görə Avropa Şurası bu saxta seçkilərlə bağlı səsini belə çıxartmaq. Hansı obyektivlikdən söhbət gedə bilər, hansı ədalətdən söhbət gedə bilər. Və mən deyəndə ki, Avropa Şurası tərəfindən Azərbaycanla əlaqədar qəbul edilmiş sənədlər mənim üçün bir kağız parçasından artıq deyil, bunu nəzərdə tutur. Və bütün Azərbaycan ictimaiyyəti görüb ki, Avropa Şurası
anti-Azərbaycan mövqedədir və anti-Azərbaycan meyilləri hökm sürür, Azərbaycana fobiya hökm sürür və bizə ünvanlanmış bütün ittihamların təməlində məhz Azərbaycana fobiyadır. Və bütün bu ittihamları artıqlaması ilə biz onların özlərinə qaytarırıq. Qoy bir bəyanat versinlər ki, indi bu dünyada bəzi ölkələrdə nələr baş verir. Polis zorakılığı, nümayişçilərə qarşı tədbiq edilən güc, nümayişçilərin öldürülməsi, onların gözlərinin çıxarılması, onların kütləvi sürətdə həbs edilməsi, jurnalistlərin döyülməsi, jurnalistlərin həbs edilməsi. Harada bu baş verir? Qərb ölkələrində. Açsınlar gözlərini, baxsınlar və utansınlar ki, susublar. Nəyə görə? Çünki qorxurlar. Güclü dövlətlərdən qorxurlar. Hesab edirlər ki, bu insan haqlarının qorunmasına aidiyyəti yoxdur bu məsələnin. Ona görə bu qurumun riyakar mahiyyəti heç kim üçün sir deyil. Bizi də heç maraqlandırmır. Onlar bu saxta seçkiləri tanıyıblar yoxsa yox. Əsas odur ki, dünyanın samballı və hörmətə layiq olan təşkilatları Dağlı Qarabağda keçirilmiş saxta seçkiləri tanımayıb və qınayıb. Ona görə bu beynəlxalq təşkilatların və bir çox ölkələrin mövqeyi əlbəttə ki, bizim mövqeyimizi gücləndirir və siyasi və hüquqi baxımdan bizim mövqeyimiz mükəmməldir. Ermənistan mövqeyi qüsurludur və iqtisadi sahədə, hərbi sahədə biz Ermənistandan qat-qat güclüyük və bunu göstərmişik, o cümlədən döyüş meydanında. Onlar bizə hücum edib, biz cavab verib, onları yerinə oturtduq. Ağdərə, Füzuli, Cəbrayıl rayonlarının bir hissəsini azad etdik. Onlar nə etdilər? Bizim kətlərimizi bombaladılar. Və burada Tərtərdə mən gəlib görmüşdüm, o aprel döyüşlərindən sonra evlərə getmişdim. O bombalar, o mərmilər şəhəri bombalayırlar. Tərtər şəhərini bombalayırlar. Ağdamın kəndlərini, Tərtərin kəndlərini bombalayırlar. Faşizmdür nədir? Dinc əhaliyə qarşı müharibə aparıla bilməz. Onların bizim ordumuza gücü çatmayıb. Öz mövqələrini qoyub qaçmışdılar. Və nə etdilər? Dinc əhaliyə qarşı güc tətbiq etdilər. Hesab edirlər ki, tərtərlərə, ağdamlara bu təsir edəcək. Bir nəfər də tərpənmədi yerindən. Bir nəfər də. Və bir də onlar gördülər ki, Azərbaycan xalqı böyük xalqdır. Və mən aprel döyüşlərindən burada olarkən bir də tərtərlərin mərdliyini gördüm. Gördüm ki, onlar öz torpağından heç bir yerə gedən deyillər. Gördüm ki, bütün təhlükələrə baxmayaraq, öz torpağında möhkəm dayanıblar. Aprel döyüşləri onlara dərs olmalıydı, bu mənfur qonşumuza. Ondan sonra Naxçıvan əməliyyatı 2018-ci ildə, orada da minlərlə hektar torpaq bizim nəzarətimizə keçdi. O işğal edilmiş torpaqları azad etdik. Azərbaycan ordusu gücünü göstərdi. Və bizim gücümüzün mənbəyi Azərbaycan xalqıdır. Ermənistan ordusunun mənbəyi xarici ianələrdir. Və bunu açıq etiraf eləyirlər ki, xarici dəstək olmadan bu ölkə batacaq. Bu ölkənin gələcəyi yoxdur. Çünki bütün qonşulara demək olar ki, indi Azərbaycanla Türkiyə qarşı açıq şəkildə digər qonşu ölkəyə gizli şəkildə ərazi iddiaları var. Baxmayaraq ki, onlar bizim tarixi torpağımızda indi yaşayırlar. Bu tarixi hər kəs bilməlidir, xüsusilə gənclər bilməlidir, olduğu kimi bilməlidir. İndiki Ermənistan Respublikasının ərazisi qədim Azərbaycan torpağıdır. Bu faktdır, tarixi faktdır. Heç uzağa getmək lazım deyil. 20-ci əsrin əvvəllərində Çar Rusiyası tərəfindən dərc edilmiş xəritələrə baxmaq kifayətdir. Hər kəs görər,
Bütün demək olar ki, indiki Ermənistanın ərazisində toponimlərin mütləq əksəriyyəti Azərbaycan mənşəlidir. Və mən xahiş edirəm bizim alimlərimiz bunu dərc eləsinlər. Dərc eləsinlər, hər kəs görsün və balaca bir kitabça dərc eləsinlər. İndiki Ermənistan ərazisində tarixi Azərbaycan adları, şəhərlərin, kətlərin adları və ondan sonra dəyişdirilmiş adlar və neçənci ildə o adlar dəyişdirilib. Ona görə biz deyəndə ki, indiki Ermənistan tarixi Azərbaycan torpağında yaradılıb, tam həqiqəti deyirik. Biz yaxşı bilirik ki, ermənilər bizim torpağımıza, o cümlədən indiki Ermənistan ərazisinə 19-cu əsrin əvvəllərində köçürülüb. Rus-İran müharibəsindən sonra və burada tərtərlər yaxşı bilir və Azərbaycan xalqı da bilir ki, 1978-ci ildə Dağlıq Qarabağda, bax, Dağlıq Qarabağ Muxtar vilayətinin ərazisində, kəndlərin birində ermənilərin bu bölgəyə gəlməsinin 150 illiyini əks etdirən abidə ucaldılıb. 1978-ci ildə, deməli 150 ili çıxın, 1828-ci ildə gəliblər. İndi müxaribə başlayan kimi o abidəni dağıdıblar, amma o qalıqları qalıbdır. Və indi istənilən adam gedib baxa bilər və onun da şəkillərini də göstərmək lazımdır. Bu gəlmədilər. Onlar Şərqi Anadoludan və İrandan bizim torpağımıza köçürülüblər. 19-cu əsrin əvvəllərindən bu proses başlanmışdır və ondan sonra daha geniş vüsət almışdır. Və mən deyəndə ki, İrəvan bizim qədim torpağımızdır, tam həqiqəti deyirəm. Bunu hər kəs bilir və əgər belə olmasaydı, Azərbaycan Demokratik Respublikası nə üçün onda qərar qəbul edib ki, İrəvanı Ermənistana versin, bağışlasın. Öyüdə nə vaxt? Müstəqillik elan olunandan bir gün sonra. İndi müstəqillik 28 may 1918-ci ildə elan edilib. 29 may 1918-ci ildə qərar qəbul edilib. Öyüdə yekdilliklə yox. Bu qərarın əleyhinə çıxanlar da olubdur. Amma onların rəyi nəzərə alınmayıb. Qərar qəbul edilib Azərbaycan Demokratik Respublikası tərəfindən ki, İrəvan Ermənistana bağışlanılsın, verilsin. Bunu unutmaq olmaz və bunu bağışlamaq da olmaz. Və hər kəs bunu bilsin. Və güya ki, bundan sonra Ermənistan Azərbaycana qarşı digər iddialarından əl çəkəcəkdir. Amma əl çəkdi mi? Yox. Bizim qədim diyarımız Zəngəzur bizdən ayrıldı, Ermənistana verildi. Zəngəzurun verilməsi ilə böyük türk dünyasında coğrafi parçalanma baş verdi. Azərbaycanın əsas hissəsi Türkiyə ilə sərhəddən məhrum edildi. Bizim Türkiyə ilə sərhədimiz yalnız Naxçıvan Muxtar Respublikasındadır. Ermənilər öz iddialarından əl çəkdi mi? İrəvan onlara veriləndən sonra. Dağlıq Qarabağ münaqişəsi. Yenə də torpaq iddiası. Əl çəkdi mi? Kim əsaslandıra bilər ki, İrəvanı, qədim şəhərimizi, ki, Azərbaycanlılar tikiblər o şəhəri, Ermənistana verilsin. Kim bunu əsaslandıra bilər? Hansı adam qoy dursun, desin ki, mən hesab edirəm ki, Azərbaycan Demokratik Respublikası düz eləyib ki, bu işi görüb. Qoy desin. Ona görə bilirsiniz, mifologiya duçar olmaq ən axırıncı şeydir. Siz gənclər, bütün gənclər tarixi olduğu kimi bilməlisiniz. Və onu da bildirməliyəm. Bax, bu hadisə 1918-ci ildə baş verir. Ancaq ilk dəfə bu tarixi faktla bağlı məsələni mən qaldırdım. Mənə qədər heç kim bunu qaldırmırdı. Bizim
tarihi kitablarımızda buna rast gelmek belki nadir hallarda mümkün değil. Sanki böyle bir fakt olmuyor. Ben bunu kaldırdım ve müxtəlif kürsülerden, o cümleden haricde olarken kaldırdım ve dedim ki bu bizim şehrimizdir, bizim torpağımızdır ve herkes tarihini bilmelidir. Münaqişe geldikte bunun bir yolu var, o da ülkemizin ərazi bütövlüyünün bərpasıdır. Başka yol yoktur ve Azerbaycan öz ərazi bütövlüyünü bərpa edecek. Ben bu yakınlarda demişim, biz güc yığırıq, güc topluyuruq, daha da güclü olmalıyıq ve olacağıq. Ve aynı zamanda geosiyasi vəziyyət el olmalıdır ki, bizim bütün adımlarımız uğurla nəticələnsin. Mən demişəm ki, Qarabağ Azərbaycandır və bir də bunu təkrarlamaq istəyirəm. Qarabağ və onun tərkib hissəsi olan Dağlı Qarabağ Azərbaycandır və nida işarəsi. Və bütün Azərbaycan ictimaiyyəti, xalqımız bu mövqeyi dəstəkləyir. Ve benim apardığım siyaseti, o cümleden bu meseleyle bağlı apardığım siyaseti destekliyorum.